Qalıbdır. Mənim cavanlığım, mənim gəncliyim o dağların ətəyində qalıbdır. Xoş günlərim, rahatlığım, dincliyim o dağların ətəyində qalıbdır. Getmir qulağımdan şırşırın səsi, göyün gürultusu, kələn nərəsi, anamın xanası, yunu, cəhrəsi o dağların ətəyində qalıbdır. Görəsən heç yada salırmı bizi pirinin çəpəri, ağ yerin düzü, dədə babaların cığırı, izi o dağların ətəyində qalıbdır. Yaylaqlarda çobanların avazı, nişanlı qızların ədası, nazı, Vahidin zurnası, Kərəmin sazı o dağların ətəyində qalıbdır. Dərdə dərman olan havası suyu, nəniyin bulağı, salığın noyu, elimin üç gecə salınan toyu o dağların ətəyində qalıbdır. Bir-bir ötürürük qışı baharı, həsrətlə baxaraq dağlara sarı. Ulu babaların qəbri, məzarı o dağların ətəyində qalıbdır. Gör necə yeridir, soruş həncəri, əvəliyi, cıncılımı, pencəri, dədəm Koroğlunun gümüş xəncəri o dağların ətəyində qalıbdır. Şahmurad həsrətdən ağardıb başı, gür selə dönübdür gözünün yaşı. Hüseynin çuxuru, Mansurun daşı o dağların ətəyində qalıbdır. O dağların ətəyində qalıbdır.